Допустим, у нас бутылка воды, и нам ее надо взять, да? И закрываем. Еще. Yuxarı ətraflara amputasiya olunmuş qazilərin yüksək texnologiyalı protezlərlə təminatına başlanılır. Qazilər İslandiyanın Össur şirkətinin müasir protezləri ilə təmin olunacaqlar. Hazırda şirkətin nümayəndələri yerli mütəxəssislərə təlimlər keçir. На данный момент мы показывали работу электрической кисти. То есть смысл работы данного протеза основан на Hazırda biz elektrikli əl darağını göstərdik. Bu protezin iş prinsipi ötürücülərin fəaliyyətinə əsaslanır. Yəni beynimiz sinir impulslarını əzələlərə göndərir. Nəticədə əzələlər yığılır. Müəyyən potensial yaranır ki, ötürücülər onu gücləndirir və protezi idarə edən siqnala çevirir. Xəstəyə protezin əsas iş prinsipini izah edirik. Protezin idarə etməsini asanlaşdırmaq üçün əzələ məşqləri keçiririk. Мы работаем с ветеранами, объясняем каждому пациенту, какие Burada qazilərlə çalışırıq. Hər bir xəstəyə elektrikli protezləri necə idarə etmək lazım olduğunu, müəyyən əzələ qruplarını işlətməyi öyrədirik. Bəzi uşaqlar var ki, onlarda hər şey çox ideal alınır. Bəzilərində isə təəssüf ki, əzələlərin atrofiyası baş verib, əzələlər fəaliyyətini itirib. Bu tipli xəstələrin əzələlərində başlanğıcda yaxşı nəticələr almadıq, lakin onlara əlavə vaxt sərf etdik və növbəti günlərdə tövsiyə olunan hərəkətləri yerinə yetirdilər. Daha sonra əldə olan nəticələr köklü şəkildə fərqləndi. Dünən buradan gedəndən sonra məşqlərə başlamışam. Məşqlərlə məşğulam. Bura ilk gəldiyim gündə, yəni bir az çətin oldu, ağır oldu. Amma indi hal-hazırda hər şey yaxşıdır. Yəni düzəlir, irəliləyiş var Allahın izni ilə. Və buradan da yəni Müdafiə Nazirliyi agentlərindən, belə deyim, əmək və əhalinin sosial agentlərinə təşəkkürlərimi bildirirəm. Yəni qayğımıza qalırlar, sağ olsun. Evdir, maşındır, protez qollarla bağlı, sonra iş təminatımızla bağlı hamısını qayda qanununa yerinə yetirirlər. Cəbrayıldə, Füzulidə və Xadrutda və sonuncu Şuşada oldu. Şuşada noyabrın 7-ci yaralanmışam. Bilənk amputasiyası, gözüm hal-hazırda protezdir. Və sifətim üç yerdən qırılmışdı və bədənimdə qəlpə yaraları var. Sağ olsun dövlət rəhbərliyi bugünkü gündə bizlərə qazilərə öz qayğısını göstərir. Bugün ilk dəfədir ki, mən bioprotez proses icra olundu. Çox rahat idi, çox yaxşıdır. Hərəkətlər çox rahat icra olunur. Sözünüzü inanmırdım ki, belə bir rahat olacaq. Yəni, düzdür, heç çox da fərqlənmir. Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin sədri Cavid Əbdülqədirov bildirdi ki, son 2 ildə və cari ilin ilk rübündə 12 rehabilitasiya və sosial xidmət müəssisəsi əsaslı təmir və yenidən qurmadan sonra istifadəyə verilib. Eyni zamanda müharibədə yaralanmış qazilərin mühərrikli təkərli oturacaqlarla təminatına başlanılıb. Bugünkü gündə bariz nümunəsidir ki, bizim Qarabağ müharibə iştirakçılarının yuxarı ətraf protezləşmənin artıq funksionallığın və işlərin aparılmasının ilkin mərhələsidir. Bu istiqamətdə bizə İslandiya şirkətinin Össur şirkəti beynəlxalq təcrübəsində ən yüksək texnologiya protezlərində malik bir şirkətdir və onların dəstəyi ilə bugünkü gündə biz artıq təlimlərə başlamışıq və bizim Qarabağ qazilərimizin ölçüləri və gələcəkdə yüksək texnologiya protezlərinin təminatına artıq başlanmışdır. Bu bizim Azərbaycan Respublikasında ilk dəfədir. İlkin mərhələdə ikinci Qarabağ qaziləri bu protez vasitələri ilə təmin olunacaqlar. Gələcəkdə birinci Qarabağ müharibəsi və digər müharibələri ilə bu vasitələr təmin olunacaqlar. Qeyd edək ki, artıq 16 hərbiçi yüksək texnologiyalı protezlə təmin olunub və bu sahədə işlər davam etdirilir.